Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azad edilmiş 9 rayon üzrə 124 yaşayış məntəqəsində daşınmaz əmlakın ilkin invertarlaşdırma işləri yekunlaşıb. Bu barədə İqtisadiyyat Naziri Mikayıl Cabbarov bildirib. O, qeyd edib ki, 11 yaşayış məntəqəsi üzrə işlər davam etdirilir. Stat. Digər yaşayış məntəqələrinə təhlükəsiz giriş imkanları yarandıqca invertarlaşma aparılacaq. Statın sonu. 44 günlük müharibə başlamazdan əvvəl, eləcə də onun ilk günlərində Bakıya qədər gedəcəyik deyən dırnaqçı qəhrəman ermənilər bugün Azərbaycan ordusunun adı gələndə yaşadıqları qorxunu, xofu gizlətməkdə çətinlik çəkirlər. Məlum olduğu kimi, ötən gün Ermənistanın Qafan rayonunun Azərbaycanla sərhəddindəki postların birində dayanan hərbçilərin acınacaqlı vəziyyəti barədə yayılan qalmaqallı video rolik geniş rezonans doğurub. Həmin videoda müşahidə olunan mənzərə və ona erməni cəmiyyətinin göstərdiyi reaksiyada bir daha təsdiqlədi ki, nə Ermənistan ordusu, nə də erməni xalqı revanşist addımlara hazır deyil və yaxın gələcəkdə də hazır olacağı inandırıcı görünmür. Əksinə, ermənilər arasında hərbi əməliyyatların bərpası ehtimalından irəli gələn xof, panika açıq şəkildə müşahidə olunmaqdadır. Məsələ o yerə çatıb ki, parlamentdə insanları yeni müharibə ilə qorxutmağın, ümumiyyətlə, bu mövzunun müzakirə edilməsinin yol verilməzliyinə dair çağırışlar edilir. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, parlamentin iclasına qatılan Ermənistan Müdafiə Nazirinin muavini Arman Sarkisyan tezliklə yeni müharibənin olacağına dair yayılan məlumatların doğru olmadığını bildirib. Hazırda heç kim birmənalı olaraq yeni müharibənin baş verəcəyini deyə bilməz. İndi bu məsələni səsləndirməyə və panika yaymağa ehtiyacı yoxdur. Nazir muavini deyib ki, Qafan rayonunda postların tərk edildiyinə dair məlumatlar həqiqəti əks etdirmir. Ancaq bununla yanaşı Sarkisyan qeyd edib ki, Ermənistan hər zaman müharibəyə hazır olmalıdır. Bunu həm ötən 30 ilin, həm də son 44 günlük müharibənin nəticələri tələb edir. Bugündən etibarən Türkiyəyə səfər edənlər sağlamlıq kodu təqdim etməlidir. Türkiyə hökumətinin sağlamlıq kodunu almaq üçün Respublikaya girən bütün sənişinlərdən elektron sorğu anketləri doldurulması tələbi bugündən qüvvəyə minib. Bu barədə Türkiyə Səhiyyə Nazirliyinin nümayəndəsi bildirib. Bəli, bugündən etibarən ölkəmizə gələn bütün sərnişinlər girişdən 72 saat əvvəldən çox olmamaq şərti ilə saytdakı formanı doldurmalıdır. Bundan sonra onlara avtomatik olaraq fərdi kod veriləcək deyə agentliyin həmsöhbəti vurguluyub. Bundan əvvəl qurumdan bildirilib ki, bu kodun köməkliyi ilə Türkiyə Səhiyyə Nazirliyinin əməkdaşları səfər zamanı COVID-19 xəstələri ilə əlaqə qurduqları müəyyən edilən şəxsləri tapa biləcəklər. Uçuş üçün qeydiyyatdan keçərkən sərnişinlər doldurulmuş formanı elektron və ya çap edilmiş formada aviaşirkətin təmsilcisinə təqdim etməlidirlər. Bu forma Türkiyə sərhəddində də yoxlanıla bilər. Forma ümumiyyətlə doldurulmadıqda və ya yanlış məlumatlar olarsa, qanuni və inzibati sanksiyalar tətbiq edilə bilər. Həmçinin Türkiyəyə girişiniz də qadağan edilə bilər, deyə Nazirlikdən bildirilib. Xətay rayon polis idarəsinə rayon ərazisində yerləşən restoranlardan birində toy mərasiminin keçirildiyi barədə məlumat daxil olub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, polis əməkdaşları tərəfindən mərasimin keçirilməsinin qarşısı alınıb. Sanitar-epidemioloji normaları pozaraq toyda iştirak edən 31 nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 211, epidemiya əleyhinə rejimin, sanitar, gigiyena və karantin rejimlərinin pozulması ilə bağlı protokol tərtib edilərək hər biri 200 manat miqdarında cərim edilib. Toy mərasiminin təşkilinə şərait yaradan restoranın inzibatçısı isə 4000 manat məbləğində cərim olunub. Bakıda daha 3 məktəb koronavirusa görə bağlanıb. 166, 248 və 258 nömrəli tam orta məktəblərin fəaliyyəti distant təhsil formasında davam etdiriləcək.
Bu barədə Bakı şəhəri üzrə təhsil idarəsindən məlumat verilib. Qeyd olunub ki, 166 nömrəli tam orta məktəbdə çalışan 2, 258 nömrəli tam orta məktəbdə çalışan 3, 248 nömrəli tam orta məktəbdə çalışan 7 müəllimin COVID-19 infeksiyasına yoluxması təsdiq olunub. Bu səbəbdən Gigiyena və Epidemioloji Mərkəzin rəyi əsasında məktəblərdə əyani tədris prosesi 14 gün müddətinə distant təhsillə əvəz olunub. Qeyd edək ki, Ağdaş, Kürdəmir və Qax şəhərində də yerləşən 3 məktəb koronavirus səbəbindən distant təhsilə keçib. Raket və artilleriya bölmələri təlim meydanına çıxarılıb. Müxtəlif qoşun növlərinin cəlb edilməsi ilə keçirilən təlimlər davam etdirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, əməliyyat taktiki təlimlərin niyyətinə uyğun olaraq daimi dislokasiya məntəqələrini həyəcan siqnalı ilə tərk edən raket və artilleriya bölmələri təyin edilmiş marşrutlarla hərəkət edir. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun və Azərbaycanda səfərdə olan ATƏT-in fəaliyyətdə olan sədri İsveçin Xarici İşlər Naziri Ann Lindenin Azərbaycan Respublikasına işgüzar səfəri ilə bağlı birgə mətbuat konfransı keçirilib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, Xarici İşlər Nazirliyində keçirilən mətbuat konfransında səfərin məqsədi, müzakirə olunan məsələlər, gələcək planlar və digər məsələlər barəsində jurnalistlərin sualları cavablandırılıb. Xocavənddə mülki şəxs minaya düşüb. Martın 13-ü saat 16 radələrində 1980-ci il təvəllüdlü İman Baxşəliyevin Xocavənd rayonunun işğaldan azad edilmiş ərazisində minaya düşməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Xocavənd rayon prokurorluğundan verilən məlumata görə aparılmış araşdırmalar nəticəsində İman Baxşəliyevin kənd təsərrüfat fəaliyyəti ilə məşğul olarkən qeyd edilən ərazidə minaya düşməsi nəticəsində sağ ayağın buğdan aşağı ətrafının amputasiyası və digər çoxsaylı xəsarətlər alması müəyyən edilib. Faktla bağlı Xocavənd rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.